Amerikalı cərrahlar Nyu-Yorkda insana geni dəyişdirilmiş donuz böyrəyi köçürüblər. TV24 xəbər verir ki, əməliyyat uğurla həyata keçirilib və orqan normal şəkildə öz funksiyasını yerinə yetirir. Nəşir yazır ki, əməliyyat süni nəfəs aparatına qoşulmuş və beyni ölmüş bir şəxs üzərində aparılıb. Mütəxəssislərin fikrincə, geni dəyişdirilmiş donuzlar gələcəkdə insana köçürülməsi üçün dayanıqlı və bərpa olunan orqan mənbəyinə çevrilə bilər. Xanım müğənnilərə deyirəm ki, bu sənətdə qadın müğənnilər dost ola bilməz. TV24 xəbər verir ki, bunu ARB TV-nin xəbərətər verilişinin qonağı olan tanınmış müğənni Afət Fərman qızı deyib. Fərman qızı verilişdə yaxınlıq etdiyi xanım sənətçilərlə niyə küsülü olduğunu açıqlayarkən bu sözləri də əlavə edir. 2-3 kişi müğənni ilə dostluq edirəm. O da mənə bəs edir.